görməyə alışdığımız məşhurlar bugün alışmadıqları vəziyyətə düşəcəklər. Buna görə də onlar improvizasiya etməyə məcbur olacaqlar. Aralarında ən yaxşısı isə qalib gələrək növbəti mərhələyə keçəcək. Hardasan bu vaxtacan şovsunun birinci mövsümündən fərqli olaraq, ikinci mövsümdə 27 məşhur çempionluq uğrunda yarışacaq. Axşamınız xeyir, improvizasiyalarla, gözlənilmə sürprizlərlə dolu şovumuza xoş gəlmisiniz. Əziz dostlar, bura çox maraqlı məqamlarda dolu olacaq. Əgər bizi diqqətlə izləyirsinizsə, əvvəldə izləmişsə, bilirsiniz ki, ən gözlənmə anlar bu səhnədə baş verir. Onlar üçün isə diqqətlə bizim efirimizi izləmək lazımdır. Çünki sevdiyiniz, bəyəndiyiniz ulduzları çox gözlənilməz məqamlarda görəcəksiniz. Bəs onlar bu vəziyyətlərdə necə çıxacaqlar? Buna da birlikdə şahidlik edəcəyik. Bu mövsümdə isə bizim çox möhtəşəm bir ekspertimiz var ki, həmin ulduzlarımızı qiymətləndiriləcək, dəyərləndirəcək. Odur ki, sizə 20-ci əsrin çempionu, əfsanəvi Vado Karovini təqdim edirəm. Turana, gəlin qonaqlarımızı dəvət edək. Qarşılayaq. Dodaqlanan və dodaqlanmayan saytlərin hamısını dodaqlandıran Kənan Yusifov. O səhərlər yatmayıb, xalqı ekrandan oyadan biridir. Onun adına hətta çıxarışı olmayan bir bağ da var. Nübar Əbilova. Qreymi musiqi mükafatını sevə-sevə izləyən, bir gün həmin tədbiri canlı izləmək arzusunda olan Azad Şabanov. Bravo! Xoş gəldiniz hər üçünüz. Necəsiz? Təşəkkür edirik. Siz necəsiz? Siz necəsiz? Çox maraqlı üçlükdür. Kənan Yusifov. Kənan, məndə belə məlumat var, sən nənə ilə qalırsan və bu nənə nəsə belə çox çalışır ki, səni evləndirsin. Nə məsələdir o, niyə və nə inirsən sən orada, nənə səni qovlamaq istəyir evdən. Nənəm, nə bilim, nənəm əslində mənim evlənməyimlə çox özünə quda axtarır. Mən bu yalandan söz verirəm də bir tərəm. Yəni ki, bəs sənin fikrin nədir? Valla, bir bu veriliş qalmışdı mənə bu sualı. Burada improvizasiya da atıyor. Ananız nənəni zəng eləyib, onlar araları qalmışdılar. Nüvar xanım, xoş gördük. Xoş gördük. Mən elə başa düşürəm ki, sizin üçün Nüvardır bugün. Nüvardır, bəli, ilkdir, bəli. İlk dəfə. Mən biləm, siz nəsə meyvə tərəvəzlə məşğulsunuz. Mən şəxsi məlumat. Ölkənin bütün bağ adamları mənlikdir. Aha, polkavınız var bazarda? Yox. Yoxdur, amma düşünürəm ki, biznesə çevirib polkadan daha irəli səviyyəli işlərlə məşğul olur. Bravo, meyvə tərəvəzə gəlincə 2 dənə qarpız verdim sizə. 2 dənə azdır, Sabirəbaddan maşınla qapınıza. Bax, bu artıq qələbəyə doğru aparan bir sözlər, maşın olacaq. Azad Şabanov. Azad, mən bilirəm ki, sən sevilən, popülər, artıq cavan da deyilsən. Cavan mühənnidirsən, bir az vaxtı ilə. İndi, maşallah, pöhtələşmiş mühənnisən, tamaşaçıların zövqünə uyğun olan bir mühənnisən. Toylarda olub improvizasiya? İmprovizasiya hər dəfə. Hər gün. İndi bugünləri, yəni ki, sən hazırsan improvizasiyaya? İnşallah, hazıram, amma yenə də improvizasiyaya hazır olmaq lazım. Amma nənəm bilməsin. Azad, səni də xoş gördük. Hamımızı xoş gördük, uğurlar sizə. Ən əsas məqam artıq sizi geyinmək yola salacaq. Gedək.
Heç yerdə deyirəm, belə tamaşaçılar yox da Vadam əlim. Hamısının üzündə belə 32 dənə dişi də görə bilirik, gülümsəməni görə bilirik, o pozitivi buradan ala bilirik. Və bizim kadr arxasında olan, artıq obrazda olan ulduzumuzu isə sizin alqışlarınızla səhnəyə dəvət edirik. Səncə kimsən? Valla, çox sərt oğlanam, onu dəqiq bilirim. Balta ilə zadına. Yo, dur. Misal üçün, mən improviza edirəm. Məsəl üçün, taksi şoförü ola bilərsən. Belə taksi şoförü ancaq Babək prospektində sürəcək. Ya da Cavanşır körpüsündə. Bəli, oradan da seçirəm. Orada provka oluruz ki, Babək. Yaxşı, necə seçirsən? Onda... Hər dəfə bizim ulduzlarımızın bir rekvizitlə gəlib, mən çox qorxudur onların əlindəki əşyalar. Deməli, əgər sən belə qorxursan, gəl ki, Kənanı yola salaq. Daha da qorxulu bir yerə göndərək. Qisas dünyasıdır, Kənan. Götür, get. Uğurlar sənə, Kənan. Sağ ol. Bizim geç bu balta da sənə köməyə və çata bilmədi. Hazırsan? Getmək istəyirsən? Açım? Açmıyorum. Ata sen yağ emir. Niye geciktin? Ata həkimə aparmışdım, yağ yer. Başa düşdüm, yağ emir. Yağı düşmən elimizə hücum eləyən vaxtı dedin ki, su içib gəlirsən. Üç gün, üç gecədir ki, səndən xəbər yoxdur. Mən Əhmətlidə qalam, su gəlmir. Problem oldu, sən başa düşməyəsən də bunu. Su gec-gec gəlir. O boyda yola atla çapmışam, günəşli də latoklar filan. Olmaz axı bu. Yəndir, bir sual verim. Niyə sizin adınız Qaçağan gitti? Nə gitti? Qaçağan. Qaçağan? Deyir, gitti, yondu. 9-u qaçmaq. Nə gözəl. Məndən sizə məsləhət, gördünüz ki, bacarmırsınız, qaçın. Döyüş hazırlığının vaxtıdır. Sən dedin ki, bugünləri yeni üsulla məşq edəcəyik. Göstər bizə görə necə məşq edəcəyik. Ver tutun baltanı. Bu üsulun adı deşik üsulu adlanır. Deməli... Qorxursansa, bir deşik tapıb girməlisən. O deşik budur. Göstərə bilərsən, əmirim. Tut onu, tut. Tut. Aha. Vay, elə bir baltanı çək, başımı yarasın. Yaxşı. Biraz uzağa dur. Ehtiyatda olun, ya əmir. Buradan belə qaçırsan. Aha. Nəsə, bu alınmadı. Bu deşik çox böyük oldu. Bəli. Kərən dəfə. Bəli. Yaxşı. Bizim əmir girməyi bacarmır. Yaxşı, onda bununla döyüşlərdə... Sizin əmir, əmir olana kimi bilirsən haralara qədər girib? Girənə qədər. Elə bilirsən əmir olmaq asaddır. Bax, siz də indi sıravi döyüşçüsüz. Yaxşı girsəz, vəzifəmizi qaldıracam burada yəni. Bəl. Yaxşı əmirim, onda biz bundan döyüşdə necə istifadə edəcəyik? Bu... Deməli, görürsən, düşmən gəlir. Aha. Bunu keçirdin. Bəli. Düşmən gəlində başlayırsan, belə-belə. Bir daha göstər, əmirim. Baba. Sən əmirin uşaq vaxtı bundan hoqqalar çıxardı. Ve çənli beldə zaten. Buna bak. Belə-belə eləyirsən, döyüşdü də. İllərdir yolda olan adamdır, gözü acdır. Bir dən bunu gördükse, əl boşalacaq. Bildiğin yaradır. Sənin də baxtarın olub, ha, əmirim. Mən sizə xatırladım ki, siz bizə söz vermişdiniz ki, bizim sülalənin rəmzini çəkəcəksiniz. Buyurun, çəkin. Sizin sülaləmiz, nəsə. Orta əsrlərdə flamastır var. Bəli. Bəli. Bunu özünüz icad etmişsiniz. Mən elədim, hə? Bəli. Bəli, yayımış. Mən eləyirəm də. Bu bizim gözlərimizdir. Hə. Tutuz da. Bu bizim burnumuzdur. Bəli. Gördün?
Burada bığlarımız var. Bu başdır. Bu da bizim qulaqlardır. Yəni biz doğuşan kimiyik, hər mənada. Çox gözəl, çox gözəl. Nəhayət, nəhayət həmirim, bizim də. Baltamı xaç. Buyurun. Bizim yani... də Lütlər sülaləsinin də rəmzi oldu. Bəl. Lüt doğuşan. Yani... Sən çox gülürsən, İgit. Sevinirəm, sizin kimi əmirim var. Ya sen böyle öpmeye çok öğreşme. Ya Emir, icazenizle. Sen öpmedin. Ben de öpüm. Öp. Öpüm ya Emir. Biz öp. Sizin yolunuzla gedirik Emir. Bəli. Biz öpü de bilirik, geri de bilirik ya Emir. Sen girmekten çok danışsan. Bəli. Yolumuz sizin yolunuzu ya Emir. Bəli. Ben bir şey de deyim. O bir ikidimiz de var. Ağın biri. Ne adı axı bu? Ağın biri? Bəli. Onun qabağı adı Şeşkoşaydı. O pozulub ya ama. Ağın biri, adını çek, gözünü çıxart. Budur, geldi. Niye telaşlı seni, git. Yaman soyuqlamışam. Zoğallı çaycad var, təşkil edin. Ya Emir. Benim ağrıyır. Niye göre biz axı insanlar üzerinde yokluyuruz bu balta, ox atma yarışlarını? Vay, dedi. Emirim. Kaburgasından çıxartmak istiyorlar mı? Belsin, buyurun, buyurun. Mühasirədən çıxış yolunu tapmışam. Söylə. Qala divarlarının girişindəymiş. Giriş yolu elə çıxış yoluymuş. Çıxış yolunu tapdım və qapıları açdım. Tabi bunu bilirsən, iki saatdir mənə əzurum versən burada, de də. Sən ne etdin? Qarşılayın. Aylardır bizi mühasirədə saxlayan Xallı xan. Necə? Əmrimizi qoruyun! Əmini qoruyun! Qoruyun əmri! Çəkilin! Qaçağın igit. Axır ki təslim oldum. Bu igitdi. Təslim olma səbəbini söylə. Açıq sizdən xoşum gəldi. Belə... Çox full düşmənimiz var imiş, ha, gitler, haberim yok. Benim bu düşmənlə biraz işim var, xahiş edelim, çöre çıxardınız. Oldu ya imiş. Yaxşı, baş, siz ne deyorsunuz, qanundur. Deməli, sən özünü igit sayırsan. Bu fırtıqdır, yoksa xaldır burada. Təslim olursan. Bəli, oluram. Diz çök. Bir dəqiqə, əmirim. Diz çöksüz, telefona da çəkməyin, ha, diz çökürəm burada. Yox, göstər öz məharətini, qoru özünü, qoru. Bəli. Təslim olma. Vaxtıdır, ya imiş. Tutuyorum. Təsirlənmədin? Yox, ey, yox, belə olmaz. Bəli. Bəli, biz palatadayıq. Bu dəqiqə qapını açıram. Kim gəldi? Girişdəməyin. Necədir? Alınmır, hə? Yox. Bizim başqa çarəmiz yoxdur. Yoldaşlar, davam edirik. Aha. Neyini bilərik? Neyini bilərik? Neyini bilərik? Sizin edam sənəniz oynayaq. Oynayaq, oynayaq. Bəlkə onda nə salınar? Salam. Salam. Necəsən? Sağ ol, xatun. İndi biz səni edam eləyəcəyik. Doğrudan. Bəli. Davay da eləyək. Özümü necə hiss edirsən, hə? Turp kimi. Amma mən eşitmişəm ki, sən demişsən ki, məni edam eləsələr, mən mahnı oxuyacam. Oxu. Bir şans elə. Yani bu kadar baştan xarab bir yiğit edamdan qabaq mahnı oxuyur. Arzum. Üzüyümün qaşı. Öyle zaman ona göre ses tutulur.
Atı aparmıştım yağ qutarıb. Bu çok güzel bir zarafat idi. Mən xoşuma geldi. Ümumiyyətcə pis deyildi, yaxşı idi. Səni xilas elədim, çünki başladın oxumağa, dedim ki, şimdi burada burada dayanmaq, dayanmaq lazımdır artık. Ama her şey yerindeydi, yani ki vəziyyətlərdən sən çıxa bildin. Gözəl zarafatların da vardı. Bu stand-up'dan gələn bir şeydi. Səndə alınır bu. Məncə uğurlu alınıb, səni təbrik edirəm. Bir də gözləyirəm finalda. Biz devam edirik və yaxşı əhval-ruhiyyəmiz var ikən görək növbəti ulduzumuzu nələr gözləyəcək. Hazırsızsa alqışlarınızla onu səhnəyə dəvət edirik. Hara gedirsən belə soruşmaq ayıb olmasın. Mən getmirəm. Gəliblər məni izləməyə. Mən Kleopatrayım. Misir qumlarının bəli. Tozu var burada biraz. Çünki mən 7-ci əsrdən gəlirəm. Mən sizcə artıq improvizasiya başlayıbdı mənim. Ha, mən demək istəyirəm ki, yəni ki siz belə bir libasda yəqin ki səhəri də apara bilərdiniz. Mən düşünürəm ki, artıq Sabahın Xeyr Azərbaycana da arada bəzən bu formada çıxım. Maraqlı var izləyicilər. Onda gerək səndən başqa heç kəs çıxmasın. Çünki sənin işıqlarını heç kəs görsən bilməyəcək. Məncə biz çox gözlətməyək, sizi ötürək. Əlbəttə, Kleopatra gözlədilməyi sevmir. Ama bilmirsin sen de orada neler gözlüyor. Hazırsan. Kleopatra böyle şeyler elemirdi ama gelmedi. Bu müasir Kleopatra'da. Allah'ım. Sen de her şey yakışı olacak. Tamam. Ama bilmirsin onu sen de gözleyecek. O mühteşem kraliça, haradasız bu vaxtacan? O mühteşem yer ve yeraltı dünyanın kraliçası Kleopatra. Bizim size bir neçe sualımız olacak. Elbette, soruşabilirsiniz. İcazenizle, o mühteşem kraliça, ben sizin bu yakında verdiğiniz emirlerden birini okumak istedim. Deməli, əmir vermişsiniz ki, Xeops piramidası içəri şəhər metro stansiyası adlandırılsın. Bilmək olar ki, niyə? Çünki mən içəri şəhərin məhz piramidalarla dolu olub gözəl görünməsinin tərəfdarıyam. Oldu, kraliçe, oldu. Etirazınız mı var? Yox, elbette ki yox. Benim kraliçem. Demeli, bu Misir'in merkezinde Aleksandriya Mol ile üzbəyüz yolun obru tarafında. Bu Sfinks'in heykeli var, düzdür. Mol nedir? Aleksandriya Mol. Misir'in merkezinde. Bəli, yeni açılıb. Biz o kadar inkişaf etmişik. Bəli, bəli. Epilasiyada var mı? Olmalıdır, səhv eləmirəmsin. Ciddisiniz? Benim kraliçem. O Sfinks'in burnuna ne olub? O vaxtı mən... Sezar'ı sevdiğim zamanlarda yoluna gedirdim. Ve Sezar'ı gördüğüm anda elbette ki ona vuruldum. Sfinks'in heykeli de bu arada tam hemen yolun kenarındaydı. Sezar'ı fikirleşe gittim ve birden Sfinks'e değdim. Orada onun burnu koptu düştü. Sonra Sezar bana dedi ki o hatire kalsın. Kraliçam, mühteşem. Bilirəm, mühteşemem. Çok sağ ol canım. Beləliklə, ilk burun əməliyyatı yarandı. Və indiyənə qədər də bu ənənə davam edir. Kleopatra,
Misirdə belə bir söz gəzir ki, siz ilk sevgililərinizi ilk gecədən sonra edam edirsiniz. Niyə? Çünki onlar mənə xəyanət etməsin deyə buna ehtiyacları var. Hmm, çox gözəl. Onda bəs Sezarın başını niyə kəsməmsiniz? Çünki Sezar mənim ilk aşiq olduğum kişi idi. Aa, biz de bilirdik ki Sezar bir neçə işi bir anda gördüyünə görədir. Təbii ki onun da yolu var. Mənim kraliçam. Möhtəşəm Sezar sizi qəbul otağında gözləyir. Qarşılayın, kralların kralı, möhtəşəm Sezar. Öncəyir kral. Kim dedi onu? Kleopatra. Kleopatra. Mən demədim. O nə olar? Mən elə demirəm, əzizim Sezar. Sən deyə də bilərsən, Kleo. Axı, sən bilirsən mən necə deyirəm. Sən mənim ürəyimsən, Kleo. Mən Sezar sonuncu dəfə səni qoyub gedəndə sən belə iyrənc formada yemirdin axı. Yeyirsən mi? Yox. Amma onu yox, o birisilərdən olar. Olar, olar. Beləliklə, krivetka ilə Sezar salatı yarandı. Əzizim. Bəsdirin. Sezar, bilmirsən ki, mən sevmirəm bu qədər alqışı. Sakitliyə üstünlük verirəm. Eşidirsiniz. Kleo. Can. Mən bir söz deyim. Sən dünən mənim Cadillac arabamı götürüb hara getmişdin? Söylə. Digər aşiq olduğum adamların yanına. Nə deyirsən sən? Axı, sən bunu bilirsən. Mən tarixin ən seksi, ən çox aşiq olan qadınıyam. Sən ki, bunu başından bilirdin. Mən bunu bilirəm. Amma sən Tutankhamun dairəsində neynirdin? Bir söylə. Getmişdim oradakı tutunu tutmağa. Aa, nə gözəl, nə gözəl. Yaxşı, bəs mənə 78 papirustan radar gəlib. Neynirdin sən bu Cadillac-la? Kleo, Kleo, mən burada əyləşirəm. Sən hər dəfə mənə nəsə bir maraqlı söz deyirsən. Söylə onu, söylə. Canım ay, Sezar. Ay, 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 ay. Bu yeni söz oldu ama hoşum geldi. Hoşum geldi. Mən sənin çox vaxtını almayayım. Mən burada otururam. Aha. Gözləyirəm, Kleo. Ama mən gəlməyəcəm sənə. Beləliklə, ilk yola vermək anlayışı yarandı. Kleopatra. Can. Yanınıza gələn var. Buyursun. Səhv etmirəmsə, bu 21-ci əsrdən gəlib. Kleopatra, siz nə danışırsınız? Mən mumyayam. 21-ci əsrdə də mumyalayırlar insanlar, bəli? Amma maskalarla. Eşitdim kadar arkasından. Mən o qədər qorxuram ki, ictimai televiziyanın komandasına görə ki, Nübar heç çıxa bilməz bu obrazdan və hamıya deyər ki, mənimlə Kleopatra. Canım mənim, Turanə. Mən çıxa bilmirəm obrazdan hal-hazırda. Vadun mənim, biz neyini? O birisi obrazı bilməyəm. Biz skoranı çağırarıq və yəqin ki. Ha, yox. Xayiş edirəm. Mənim həmkarım ağanı çağırın. O məni gəlsin, çıxartsın bu obrazdan. Buradan ağaya və aidiyyəti qurumları səslənirik. Xayiş edirəm, gəlin, mübarək, aparın.
Mən saxladım səhnəni, çünki doğrudan da obraza girməyiniz doğrudan belə yaxşı alındı. Məncə alındı. Və... Mən uşaq vaxtı aktris olmaq istəyirdim. Yaxşı ki, aktrisa olmamışsınız. Məncə də. Çünki olsaydınız, onda aparıcı ola bilməzdiniz. Əlbəttə, əlbəttə. Ona görə də sizin bəxtiniz gətirdi. Təşəkkür edirəm. Çox sağ olun, uğurlar sizə. Sağ olun. Finalda görüşürüz. Təşəkkür edirəm. Bizim artıq üçüncü ulduzumuz qalıb ki, o bir obraza bürünüb və burada bizə öz məharətini göstərəcək. Hazırsızsa qarşılayaq. Soğanlı. Niyə bütün bu ulduzların ən pis anlarını mən rastlaşmam? Biri balta ilə gəlir, biri odunla gəlir, biri soğanın dönərlə gəlir. Hara gedirsən belə? Dönəri soğanla yerlər də. Manəsi də bol var. Vadim mənim, bəlkə bir şey deyərsiniz bunu. İlk görünüşü Azadın belə oxşuyur ki, toylar yoxdur. Artıq dönərə keçib. Yavaş, yavaş. Ən maraqlı nə sifariş eləmişlər, ən maraqlı. Sifariş? Belə, belə, toyda, ha. Bir dəfə demişlər ki, yaxınlaşıblar, deyib, səadət mahnısını xayiş edirəm. Mənə də yadıma düşmədi səadət. Aha, mehribanlıq səadətdir, mehribanlıq səadətdir. Bu bir improvizasiya olub da. Yəni ki, bu bir improvizasiyadır. Yəni ki, sən vəziyyətdən çıxdın. Ha, da çıxdın. Ha, bir improvizasiya elədin. İndi baxaq. Burada hansı improvizasiya səni gözləyir və necə çıxacaqsan? Uğurlar sən hazır. Sağ olun. Hazırsan. İstəyirsən isinmə hərəkəti olaq. Mehribanım səadətdir, mehribanım səadətdir. Dönəri mənə saxlayırsan yoxsa? Dönər yox, dönər mənə qalır. Nəhayət. Haradasan hep bu vaxtacan? Haradasan? Döner. Zakatla ilanışını. Yine de pis gündesin. Normal bir gündeyim. Hiç olmasa bura gelende bir özünü sergiye salaydın da. Yadından çıkıp he. Şef seni seherden gözlüyor. Dönerle çayın ardına gelirler. Görürsen ki vaziyetim gülüydü de. Vallahi döner almışam. Ha, görürüm, görürüm. Kulak as. Görürüm her şeyi unutursan da. Adın yadındadır. Ha. Yadındadır. Adın nedir? Azad. Azad. Şükür, Azad. Qulaq as. Bax, şef səndən çox əsəbləşib. Özü səndən çox narazıdır. Qulaq as, özünü yaxşı apar. İşdi. Keç otur. Yox. Keç otur. Tez edəm. Şef, Azad müəllim gəlib. Xahiş edirəm, getməyin, Bəsli xanım. Bizim söhbətimizi konspektləşdirin. Olarmı? Neynəsin? Konspektləşdirsin. Çox gözəl, Azad müəllim. Şükür Allaha ki, gəldiniz. Mənim qəbuluma gəlməyə vaxtınız yoxdur. Amma nahar etməyə vaxtınız var. Baxmayaraq ki, hələ nahara bir 3 saat var. Yaxşı, bunu necə izah eləyəcəksiniz? Bəs, bu nahar deyil. Hə, nə deyil? Bu, belə deyim, polu zaftırıqdır. Yarı zaftırıqdır. Bu, yəni ki, dönər, çay, belə, yəni ki, biraz... Əslində, problem var idi, rəis. Ona görə biraz dünən vəziyyət olmayıb, bugün biraz pis idim. Səhər tezdən yemək yiyə bilmirdim. Bu da birinci yeməyimdir. Nə probleminiz var idi ki? Fikir çəkirdim, rəis. Nəyin fikrini çəkirdiniz? Çox maraqlıdır. Sizin fikriniz, rəis. Azad müəllim, mən
bir sıra şikayetler almışam sizin ünvanınıza ve mənə deyiblər ki, siz bizim şirkətin əməkdaşları ilə yola verilməz bir tonda danışırsınız. Siz yarım ilə yaxındır ki, bizim Yaponiyadan olan kolleqamızla birgə çalışırsınız. Adı neydi onun? Adı çox uzun idi, reis. Deyin, adı. Mən ona John deyirəm. Nə? John. Bütün adı nədir? Gyokushinkai. Onun adı Gucu-Gucu Maçı-Maçı'dı. Ha, yadıma düşdü. Azad müəllim, siz mənə deyin görüm, bax, hər səhər maçı-maçı, gucu-gucu işə gələndə siz ona sabahın xeyir yerinə nə deyirsiniz? Maç-maç eləyirəm, gucu-gucu eləyirəm, sonra sabahın xeyir. Elə olmaz axı. Siz də deyirsiniz, elə adla. Yaxşı, bəs nəyə görə o sizin sözlərinizdən sonra ayaq yolunda gizlənib ağlayır, bugün hətta heç işə də gəlməyib? Rəş, ola bilər... Onun dilində başqa cür başa düşürməliyik. Mən deyəndə başqa cür. Siz onu necə deyirsiniz? Başa salın, mən başa düşüm. Yün, nəyəsə düzgün eləməyədi, deyirəm ki, düz eləmirsən. Nəyəsə düz eləyəndə, deyirəm, düz eləyirsən. Yapon dilində başa salırsınız. Öpürəm, qucaqlayam da. Maçı, maçı, qucu, qucu. Bir saniyə. Hello, how are you? One minute. You cry? Why? Why he's crying? Mənə başa salın da tərcümə eləyin zəhmət olması Yapon dilində. Narahat olma Gucu-Gucu, mən onu işdən qovacam. Necə deyim Yapon dilində? Narahat olma Gucu-Gucu. Mən onu işdən qovacam. Bir də deyəm. Bir saniyə. Ən yaxşı, özünüz başa salın ona. Hello. Alo. Alo, did you hear me? İngilizce başa düşmür də. Yox, Yapon dilində. Konnichiwa. Çox sağ olun. Yaxşı, onda deyin görün, bax, siz hər səhər işə gələndə niyə görə əyninizi konferans salında dəyişirsiniz? Rəis, idmandan gələrəm. Aha. İdmandan da sonra, deyin ki, əynimi dəyişməyə bir yer lazımdır. Və işlərimi də qoymuşam konferans yanında. Stolun altında adım, rahat olmayı. Heç kəs görmür onu konferans olandadır. Gəlirəm, çıxadıram, giyinirəm, gəlirəm işə də. Yaxşı, siz bilmirsiniz ki, bizim konferans zalımız şəffaf şüşədən tikilib və ofisin bütün işçiləri sizi görür. Yaxşı. Gəl. Hamı görür. Hamı görür. Özü kameralarda var. Ona görə. Və sonra konferans salonundan çıxıb, tam giyinməmiş halda gedirsiniz Xerox otağına, deyib gülə-gülə, mənə çox maraqlıdır, tam giyinməmiş halda, nəyinsə sürətini çıxardırsınız. Sürət deyildi, o uzunluq idi, rəis. Aha. Boy. Boy uzun, sürətini çıxardırsınız. Bəli. Bu boyda Xerox aparatında necə boynuzun sürətini çıxardırsınız? Yarım-yarım. Yarım-yarım çıxardırsınız. Buradan sonra da buradan. Çox gözəl. Çox gözəl. Əsası buradandır. Buradandır, lazım deyil. Siz bilirsiniz ki, Azad müəllim, bizim şirkətdə işçilər arasında sevgi münasibətləri qadağan olunub. Düzdür mü? Özünüzü də təsdiq edin, zəhmət olun. Rəis, mən evli adamım. Nə sevgi münasibəti, nə danışırsınız? Sizin zəhmət olmasa. Rəis, bir maşallah deyə bir şeydir. Böyle şey olar, Rəis. Mənə də siz zəhmət deyilsə. Siz deyirsən, sizim də. Süz, qızım, süz. Bütün sizi. Çox sağ olun. Həyatım, oy. Üzr istəyirəm. Sizə də yəqin ki, həmişəkindən. Hə, zəhmət deyilsə. Çay kanyakla, yəni ki, onu nəzərdə tutur. Mən biraz nasazlamışam boğazdan, ona görə kanyakla. Xayiş edəm. Bir tez görə, adım çıxıb sənə görə. Bugün səni... Xerox. Xerox.
Saat 15'te. Gösterim. O kağızlar... Sağ olun reis. Sağ olun. Belki bunu da aparasız. Apar diş saparım. Sen de konuş. Çok sağ ol çaya göre. Bu ne danışıyor? Saat 15'te 5. masa. Bu nedir benim? Ben başa düşebilmirim. 5. masa diyendeki reis, 5. masanın altında paltarları mıydı? Xahiş eləmişdim ki, paltarlarımı qoysun ora kseriksə getməmişdən öncə stolun altına. Konferans alındı. Hə, ondan danışırdı reis. Başqa üç nədən danışmırdı ki? Oldu, onu da başa düşdüm. Bu bərəkəti anlıyorsun. İnandım, inandım sizə, inanıram. Onda deyim mənə, siz başa düşdünüz ki, mən sevgi münasibətləri deyəndə nəyi nəzərdə tuturdum? Yo, sizin hələ də başa düşmürəm. Müdiriniz olan Svetlana xanımdan söhbət gedir. Siz hər gün onun otağına gedib, qapını bağlayıb, deyib gülə-gülə, mahnı oxuya-oxuya nəyisə müzakirə edirsiniz. Tərtif təslim olur. Siz elə bilirsiniz ki, Svetlana xanım mənə heç nə deməyib. O mənə hər şey danışıb. Siz ona evlənmək təklif eləmişsiniz. Və bu barədə bütün şöbə danışır. Bunu necə izah eləyəcəksiniz? Bunlar hamısı sizə kim deyir? Mənə çox maraqlıdır. Başınızın üstündə kameralar var. Kameralar. Kameralar o qədər informasiya. Səsi də yazır. Səsi də yazır. Bəli, bəli, bəli. Sizcə, Azad müəllim, sizin... Siz əməli başlı filmə baxmışsınız, rəis. Təkidiniz. Sizcə, sizin Svetlana xanıma evlənmək təklifiniz bu normaldır? Sveta, xahiş edirəm. Sizin üçün Sveta ola bilər, mənim üçün Svetlana xanımdır. Uzun müddətli evlənmək təklifi deyil, axı reis. O belə bir, qısa bir vaxt ərzində olar. Bak, qısa da olsa, məncə bu anormaldır. Ona görə ki, Svetlana xanımın 72 yaşı var. Yaşın nə fərqi var ki? O deyir, mənim uşaqlıqdan bəri həmişə dostlarım, tanışlarım, hamısı məndən yaşda böyük olub, rəis. Xahiş edirəm, bu, biz indi 21-ci əsrdə yaşayırıq, rəis. Bu, normal bir şeydir. Yəni, 72 yaşı var, mənim də 32 yaşım var. Neçə yaş fərqiniz var? 42. 42 yaş. 42. Çox gözəl, yaxşı. Bəs sizi heç utandırmır ki, siz artıq evlisiniz. Siz bilirsiniz ki, ən əsası da sizin həyat yoldaşınız mənim yeganə qızımdır. Ata. Ailəmiz tamdır, rəis. Nənə var, ata var, qız var. Hətta sizin həyat yoldaşınız indi artıq bu kabinetdədir. Mənim qızım Bəsti xanımdır. Mənə deyirdilər, nənələrlə iş görmə, pis olacaq. Bəsti. Bağışlayarsan məni. Yox. Bəsti. Bəsti də. İstəmirəm. Ata istəmirəm. Gəlsin, evlənsin. Evlənsin, evlənsin. Bəsti. İlk dəfə görmüşəm səni mən. Sahildə bəsti. Da-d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 a
Necəydi vadım əlim? Pis deyildi. İki dənə maraqlı məqam vardı sənin ifada burada. Deməli, rəis səndən soruşanda ki, onun 72 yaşı var. Sənin neçə dedi 32 yaşı var. Fərqi, sən dedin 42. Oslu çayına gəldi. Yox, məktəbin nömrəsi nədir? 23. 23. Onlara salamlar göndərirəm. Bir Amma bəxtin gətirdi ki, Vadım əlim riyaziyyat müəllimi deyil. İndi bir sənin, də mənə çox gülməli gəldi ki, sən Yapon dilinə danışanda axırda dedin konuşma. O əvvəldən deyilir yani. O salamlaşmadı, sən də sağollaşmadı, deyil ki, salam, konuşma. Salam. Yaxşı, konuşma olsun. Konuşma.
hazırsınızsa növbəti ulduzlarımızın daha neler gözlədiyini, onları hansı obrazların və improvizasiyaların gözlədiyini bilmək istəyirsinizsə, ulduzlarımızı səhnəyə dəvət edirik. Siz artık üçünüz bir yerde daxil olacaksınız otağa. İndi daha korkursunuz, heyecanlısınız, yoxsa tek tek gedən də? Hansı hisslər? Mən elə bura gələnə kimi də bunlardan qorxmuşam. Açığı mən Azaddan qorxuram. Mənim ümumiyyətlə bu viddən sonra qorxum yoxdur. Artık... Onda yola salaq, sizə uğurlar və... Sizi səhnədə gözləyirik. Mən çox həyəcanlanam. Sizi bu qapıya yola salacağım. Şaxta babalar olaraq əh qapıdan. Bu da doğrudan qorxuludur. Çox qorxuludur. Haradasınız bu vaxtacan? Siz məni... Vahiməli doktor Şəri yenə gözlətdiniz. Olar otura. Əyləş. Dostum. Sizə bugünləri çoxlu suallarım olacaq. Aha. Bax deyin görüm, sizin əsas məqsədiniz nədir? Mən açığı yastara zakaz tutmaq istəyirəm, üzə cırmağa. Mən fikirləşirəm ki, uzun saçın ahı yerdə qalmaz. Bu işdə Kənana kömək edin, əgər pandemiya davam etsə. Siz nə düşünürsünüz? Mən ümumiyyətlə düşünmürəm. Çox nisibiyozdur. Əvvəl danışığım, sələm vət vət, belə idi. İndi danışığım tam dəyişib. Düz 36 il bundan qabaq. Mən sizi ona görə bura yığdım ki, biz bu dünyanı zəbt edəm. Səhv edin, hə? 36 il bundan qabaq, mən hələ bünövrəm qoyulmamışdı. 33 yaşım var. İnsan üçün sən. Freddy Krueger. Bax, dinlə görüm. Sən hər gün, bax, mənim bu laboratoriyamda neynirsən, hə? Burada qardaşlar olur, qaşıram onları. Xayiş elə, bellərin qaşıram. Ona görə buranı açmışam, bir nəfəri 5 manatdan qaşıram. Qaşınırsınız? Yox, mən yox. Mən niyə demirsiniz ki, siz hər gün bura gəlib öz ülgüclərinizi itiləyirsiniz? Ülgüc? Bəli. Ülgüc nədir? Mən sünnət toylarına da gedirəm. Kirvək kimi. Bilirsiniz nəyə görə bu ülgüclərini itiləyir, deyim? Səhərdən axşama kimi Aftoş dönərxanasında dönərçi əti kəsməyə kömək eləyir. O, ümumiyyətlə, bayaq başqa ətdən danışıqdır. Hansı ətdən? Ət söhbət eləməyək, da burada. Eləməyək. Keçək sənə. Sən hər gün Magdonuçun damında bana inirsən, hə? Pulsuz tuvaletə gedir. Bax, onu düz deyirsən. Sənin əsas işin uşaqları qorxudmaqdır. Bəs sən nə inirsən, hə? Dinən görüm. Sən nə inirsən? Söhbətlərə gedirəm, bu siriyozun söhbətlərə. Siriyozun söhbətlərə gedirəm. Əvvəl siriyozun söhbətlərə gedirdim. Amma belə bitdən sonra nisiriyozun söhbəti. Bəli. Sən uşaqlara qorxudmalısan. Sən isə neynirsən, uşaqlarla şəkil çəkdirirsən. Onlara şarik paylayırsan. Özü də pulsuz. Pulsuz paylayırsan, hə? Bəli. Sən 48 il bundan qabaq quyuda batan qızsan. Yadındadır? Biraz. Yaxşı, onda dinən görüm Samara. Sənin əsas işin nədir? Mən düşünürəm ki, quyudan çıxmaq artıq dəbdən düşüb. Aha. Mən başqa yerdən çıxmalıyam. Haradan? Valla, hara girirsə, oradan da çıxacaq.
girip çıktığım yerlerle niye maraqlanırsan? Ha? Sen televizyondan çıkıp camadı korkutmalısan. Ama sen televizyada, ictimai telekanalında nöbarın bağı verilişini aparırsan. Çünkü insanlar daha korkmur. Bak, böyle, böyle obrazlar benim işime, çöreğime, o çörek ağacıma el uzadandan sonra, ha? YouTube çıkandan sonra, Instagram çıkandan sonra menden daha insanlar korkmur. Niye korkmurlar? Korkmur. Gelin bir yarasalarına ise neler öğretmişim. Siz axı benim en sevimli şagirdim olmuşsunuz. Buyurun. Zähmet olmasa televizyonun arkasına yadınıza salın. Televizyondan çıkıp nece zamanı korkutmalısınız? Hazırsınız? Hazırım. Hazırız onda. Eğilim koy. Bəli. Hazırsa mən sizə deyəndə çıxın. Bir, iki, üç. Çıxdım televizordan. Bada, bada. Bir həftə vaxtın qalıb. Çıxın. Aferin, görürsünüz yadındadır. Yaxşı işıqlar sönmədi, bəli, qalacaq. Bəli. Buyurun, buyurun, buyurun. Görürsünüz? Xahiş edirəm, toxunmayın. Koronavirus var. Oldu. Məsafə saxlayaq. Bəli. Yaxşı işlə məşğul olun. Oldu. Oldu. Virus sən özün sən, koronavirus. Aha. İndi sualım üçünüzə. Ben oturup Instagram'a bakırdım. Birden gördüm qabağıma bir səhifə çıxdı. Uşaq animasiyası səhifəsi. Bu ne bir abırçılıqdır, hə? Kenanın yeri bazarı. Uşaq animatorla səhifəsi axı nədir? Siz camadı qorxutmalısınız. Siz de uşaq animatorla səhifəsi açmışsınız. Hələ mən qiymətləri demirəm. Mən şar paylayıram. Sen sen, ben bilirim, benim işim bir denedi. Bu sayfanı açtık, gördük ki bu pulsuz paylaşıyor. Kaldı her şey benim için. Sen Türk'ün mesele diye her sözünün akırında. Kıymetlerden danışmak istedim. O 300 manat. Samara 300 manat. Ama Freddy Krueger ise 2500 manat. Freddy, bu 2500 manatlık ne hizmetlerin var ha senin? Bir başa sal biz de bileyiz ha. Məclis başdan kimi aş gətirirəm. Aha. Xına yaxdıdır. Sonra üzə çıxdım mərasimlərinə gedirəm. Kirvə kimi də gedirəm. Çox, çox belə bir abırçılı. Bir abırçılı. Axırıncı şans verirəmsə. Zəhmət olmasa durun ayağa. Diqqətlə mənə qulaq asın. Bax, mən indi vaxtı dayandırıram. Siz öz obrazınızda yaxınlaşırsınız bax o kişiyə. Yadınızdan çıxarmayın. Hələ biz öz obrazınızda. Və onu qorxudursunuz. Hazırsınız? Hazır. Bir, iki, üç, getdi. Hamımız bildik. Bəli. Necəsiz? Necə hiss edirsiniz sözünüzü? Dəhşət. Məncə də dəhşətli görüntü var, amma məncə... Xahiş edirəm, o dəhşət idi. Ujus. Amma daha pozitivsiz. Gözləriniz kim keçdi? İstəyirdi biraz da əslində geçsin. Belə tez bitməsin. Öyrəşmirsən, ha, paltarı. Amma biz atada hələ öyrəşməmişik bu vəziyyətdə. Heç özüm də özümə öyrəşməmişim. Nə oldu? Biz vadom edin. Alınmadı. Alınmadı. Nə oldu, rəis? Məncə alındı. Birincisi, mən görürəm ki, siz heç də belə obrazlardan qorxmadınız. Yəni ki,
demədiniz ki, yox, mən belə çıxış elə bilmərəm, mən belə onu giyinə bilmərəm. Siz kulisi görməmişsiniz ona görə. Və mən demək istəyirəm ki, hamısı çox yaxşı, mənə çox maraqlı gəldi ki, Nubar elə bil hansı ürəyində söz qalmışdı, YouTube belə gəldi, Instagram. Arada söz soxdum. O sözlər, yəni ki, elə bu obraza yaraşdı və bu ürəkdən gələn sözlər oldu. Bəli, yəni mən istifadə elədim. Yəni ki, bu səhnə deyildi, artıq bu səlis danışmaq, Azərbaycan dilini qorumaq və s. və s. Yəni ki, Nübar öz Nübar qaldı. O heç, necə deyilir, Samar Azad deyildi, olmadı. O oldu, qaldı öz obrazında. Azad da çox maraqlı bir obrazdadır. Amma onu gördü və məncə Azad, sən nə bundan qabaq, nə ondan sonra belə bir obrazda olmayacaqsın. Amma yenə də, yenə yaraşdı. O da var. Al da yaraşıl, şal da yaraşıl Azada və məncə toylar başlayanda biraz rastenkalar biraz qaldırmaq lazımdır. Onu yadında saxla. Belə getsən, o artıq başqa bir. Uşaq ad günləri. Olsun da, nə olmayan yerdə. Kostyum xoşlayan böyüklər də var, onu da yadına. O ki qaldı bugünkü... Nəsə, Kənan deyəsən, olub belə bir xadisə. O ki, qaldı bizim prizimizə, bizim qapımıza. Bugünləri bu bizim prizimiz gedir Füzuli şəhərinə. Kənan Yusifova və Kənan növbəti məhrəliyə keçir və biz orada yenə də görüşərik. Çox sağ ol, hamınıza uğurlar. Biz nəyisə gördük, zəli kimi yapışırıq onunla. 250 min dolar. Bəli, bəli. Darvaza ol, arıqlamaq istəyən xanımlar üçündür. İçirsən və daralır. Hələ ki, samolyotu gəlməli səni. Mən Quldurə. Nə? Adım Quldurədir. Polkovnik Cavadov. Mən okyanın ən pasyak şeyi, buna nə deyirlər, piratı. Hiss edirəm elə. Roma